Herkese salam. Bu videomuzda Azərbaycanda çox da tanınmış olmamasına baxmayaraq dünya səviyyəli gözəl istehsalçılardan biri olan TCL telefonu haqqında sizə məlumat verəcəyəm. Bu mövzudakı telefonun markası TCL 35C modelidir. Bu modelin xüsusilə dizaynı, əldə tutuş hissiyatı olsun. Kamerasını çox da bəyənməsəm də ekran keyfiyyəti, ekran istifadə sürəti qane elədi olduqca batarya tərəfində də telefon bir çox istifadəçilərin gözləntilərini qarşılayacaq. Qiymət səviyyəsində isə bu telefonun digər rəqiblərindən biraz daha baha olduğunu qeyd etməliyəm. Çünki bu bazarda bu telefonun segment rəqibi Redmi Note 11, Samsung Galaxy A23 markalı modellərdir. Lakin bu telefon onlara nisbətən müəyyən qədər qiymət cəhətdən bahadır. Fikirləşirəm ki, burada bəzi nüanslar da var ki, telefon onlara nisbətən daha premium görsənir və mənim fikrimcə kamera çəkişi bu saydığım telefonlardan daha yaxşıdır. Lakin prosesor tərəfində isə MediaTek seçim edib, baxaq görə bu MediaTek seçimli telefon bizim gözləntilərimizi qarşılayacaqmı? TCL 35C smartfonu 2022-ci ildə istehsal olunmuş ən gözəl dizaynlı telefonlardan biridir. Bu smartfonun arxasına diqqət etdiyimizdə hava rəngi bizi qarşılayır, maviyə də çalır və yaxud da ki, çəhrəyə çalır. Bu günəş ışığına asılıdır. Telefonda 50 megapiksellik bir kameraya yer verilib, bu kameranın gündəlik istifadədə çəkiliş performansı açığı bəyəndi. Alt tərəfində qulaqcıq girişi olan telefon Type-C-dən enerji yığır və telefonun dinamiki də aşağı hissəsində yerləşir. Telefon interfeysi fərqli bir interfeyslə bizi qarşılayır. Android 12 ilə gələn smartfon xüsusilə interfeysi ilə diqqətimizi cəlb etdi. TCL-i burada təbrik eləmək istəyirəm. İnterfeysi rəngarəngdir və bir çox funksiya bu interfeysə əlavə olunub. Ekran şəkillərini də telefonun dəyişdirə bilərsiniz və gözəl ekran şəkilləri ilə birlikdə telefon bizi qarşılayır. Bundan əlavə olaraq telefonun prosesor tərəfində MediaTek Dimensity 700 7 nanometrlik bir prosesorla bizi qarşıladığını sizlərə bildirmək istəyirəm. Bu prosesor 8 nüvədən təşkil olunub. 2 ədəd 2.2 GHz Cortex-A76 nüvələrindən təşkil olunan cihaz, 6 ədəd enerji qabiliyyətli 2 GHz Cortex-A55 nüvələrindən təşkil olunur. Grafik tərəfində isə Mali-C57 MC2 qrafikası telefonu bizi qarşılayır. Ümumi istifadədə telefonun performansı istifadəçilərin xoşuna gələcəyini düşünürəm. Əldə tutuş hissiyatı premiumdur, kənarları düzdür, ələ oturuşu telefonun yaxşıdır. Telefonun ekran ölçüsü isə 6.7 inçdir, lakin telefonun ağırlığı çox olmadığından, yəni 184 qram ağırlığa gəldiyindən bunu o qədər də siz hiss etmirsiniz. Ekran tərəfində AMOLED ekrana yer verən TCL firması ekrandakı öz məharətini həqiqətində göstərməyi bacarıb, 650 nits parlaqlığa gələn telefon maksimum 900 nitsə qədər parlaqlığını artıra bilir. Bu da əsasən günəş ışığında baş verir. Telefonun ümumi nisbəti ekranın 20:9-a nisbətdədir və piksel sıxlığı 393 ppi-dir. Piksel sıxlığı 300-dən çox olduqda biz piksellərə görmürük və bu gözəl bir dəyər olduğunu sizlərə bildirmək istəyirəm. Ekranın gövdəyə nisbəti isə 87.6%-dir. Telefon qutusuna Android 12, TCL UI 4.0 interfeys ilə bizi qarşılayır. MicroSD əlavə olaraq dəstəyi var. 128 GB-lıq mən hal-hazırda icmalını aparıram. 4 GB da RAM-a sahibdir. eMMC 5.1 yaddaş kartının sürətidir. Olduqca sürətli bir yaddaş kartının olduğunu söyləyə bilərəm. Telefonda bundan əlavə olaraq 2 megapiksellik makro kameraya yer verilib, 2 megapiksel dərinlik kamerası var. Çox təəssüf olsun ki, hal-hazırda bir çox smartfonda olsa da bu telefonda geniş çəkiliş kamerası yoxdur. Bu telefonun rəqibi Samsung Galaxy A23, Samsung Galaxy A32, Redmi Note 11 tipli telefonlardır. Bunların arasından sıyrılması üçün TCL-ə mənim tövsiyəm olardı ki, qiymətlərdə biraz daha endirmə geçsinlər. Lakin telefonun RAM-ının da 4 GB olması bu saydığım digər modellərdən müəyyən qədər telefonu geriyə salır. Amma istifadə edərkən gündəlik istifadədə çox performanslı çalışdığını sizlərə bildirməliyəm. Həqiqətən də bu prosesorun rəqib olduğu prosesor Snapdragon 680 prosesorudur. Gündəlik istifadə üçün olduqca sürətli çalışır telefon.
Bir ədəd də telefonda çatışmayan cəhət, bir çox smartfon artıq 90 Hz, 120 Hz keçid etməsinə baxmayaraq, TCL firması bu addımı atmayıb və 60 Hz-də bizi qarşılayır. Arxa kamerasına baxdığımızda, arxa kamerasında bir çox əlavə mod yer alır. Maksimum video çəkiliş keyfiyyəti Full HD video çəkə bilir. Bu da digər rəqiblərə nisbətən olduqca yəni qənaət bəxşdir. Çünki digər rəqiblər də onsuz da 1080p video çəkə bilirlər. Çox nadirən 4K video çəkənlər var bu qiymətdə. Telefon qiymət aralığı isə 500-600 arasında yerləşdirilibdir. Bu kamera ayarları HDR modu dəstəkləyir. Geniş çəkilişin olmaması mənim fikrimcə bir minusdur telefonda. Mikrofon keyfiyyəti kamerada bəyəndim. Lakin stabilizasiyası telefonun mükəmməl səviyyədə deyil. Telefonun ən gözəl özəlliklərindən birisi isə, həqiqətən də ən çox bəyəndiyim özəlliklərindən birisi isə telefonun ekran keyfiyyətidir. Ekranda ən yaxşı ekranlarından birisini qoyub TCL ümumiyyətlə televizor istehsalçısı ilə anda bu özünü burada göstərir. 13 megapiksellik ön kamerası var telefonun. Ön kamerasının performansı da orta səviyyədədir. Mükəmməl bir kamera gözləməyin ön kameradan. Telefonun ən çox diqqət cəlb edən özəlliyi xüsusilə bateriya ömrüdür. 5010 mAh-dən dəstəyini alır, 18 wattlıq sürətli şarj dəstəyi var və bateriyası telefonu adətən qurtarmaq bilmir. Bunun da ən əsas səbəblərindən birisi də telefon 60 Hz ekrana gəlmiş olmağıdır. 60 Hz müasir dövrdə daha yaxşı ola bilərdi, amma fikrimcə 60 Hz yəni istifadə elədikdən sonra bir müddətdən sonra göz öyrəşir və o qədər ciddi bir problem yaratmır. İşləmə sürəti olduqca yaxşıdır, xüsusilə dizaynına önəm verənlər və multimedia, yəni kinoya çox baxanlar, sosial mediada çox vaxt keçirənlər üçün bu telefon ideal bir telefondur mənim fikrimcə. Həm dizaynı xoşuma gəldi, həm də ki ekran keyfiyyəti. Telefonu ümumiyyətlə istifadə edərkən zövq aldığımı sizlərə bildirmək istəyirəm. Əlbəttə ki, bu qiymət aralığında Redmi Note 11, Samsung Galaxy A32 və yaxud da ki Samsung Galaxy A23 modellərində siz yaxından yaxşıca baxın, hər kəsin zövqü dəyişə bilər. Lakin bu smartfonlar arasında ən çox dizaynı bəyəndiyim smartfon bu telefon oldu. Barmaq izi də yan tərəfdədir, çox sürətli bir şəkildə çalışır barmaq izi. Bundan əlavə olaraq bildirmək istəyirəm ki, telefonun Wi-Fi dəstəyi, Wi-Fi 802, A, B, C, N, A, C və Dual Band dəstəyi var. Wi-Fi Direct dəstəyi var. Videoda 60 FPS-in olmamağı da bir digər minusdur mənim gözümdə telefonun. Ümid edirəm ki, icmalı bəyəndiniz. Kanala abunə olmağı yaddan çıxartmayın.